Tamaşaçılar sizə suallar yazdılar. Sizə. Özəl suallardır. Bunu niyə tez etdik? Bir bayram günləri vaxtımız biraz qısadır, biləsiniz. Ona görə tez istəyirəm Fatimə xanımın sualları. Fatimə xanım, bu gözəlliyi kimə borcludur? İlk sualımız bu. O. Və borcunuzu qaytarmısınız. Həmin borcu. İnan ki, çox gözəlsiniz, bu sual deyil. Rəqs etməyi xoşlayırsınız, yoxsa yemək pişirməyi? Ana. Başqa-başqa şeylərdir, yəni. Rəqs eləyə-eləyə yemək pişirməyi. Mən yemək pişirəndə də... Hədə, mən yemək pişirəndə də rəqs eləyirəm. Bakı Şəhər Mədəniyyət Baş İdarəsinin solisti Fatimə xanım tamaşaçılara nə dərəcədə bağlıdır? Toğrul. Belə... Adam nə oldu? Bu nə idi belə? Yəni ki, bu boyda nə? Yox, bayaqdan qardaş orada maşını xod damaqsın, xoda düşmür. İlişim qalıb. Siz doğrudan olan solistisiniz? Yəni, bilmirdiniz. Yox. Doğrudan. Sağ olsun, Toğrul ki, siz məni izləyirsiniz və mənim bütün ümumiyyətcə, yəni, bu getdiyim addımları... Və bundan qabaqçılar da yazardılar da, qoyun. Hansılar? Yəni, daxili qoşunlar, muğam teatrı, solist, solist, solist. Yəni, neçə ilə dövdünüz? Canımı qoymuşam. Evladlarınızın hansı sənət sahibi olması kimi, hansı sənət sahibi kimi görmək istəyirdiniz? Onlarla bağlı arzularınız Mir Xalid yazın. Necə, bir də deyin, necə? Evladlarınızın hansı sənət sahibi olmasını Mir Xalid yazıb. Aha, istəyərdiniz, onlara bağlı arzularınız. Artıq uca qızım maşallah, yəni ki, çox tam Allahımla razıyam, şükür. Allah bütün qızlarımızı xoşbəxt diləsin. Oğlum da elə balacadır, amma onu böyüyəndə... Qızınız hansı sənət sahibi? Qızım maşallah artıq çalışır, işləyir, amma Qərb Universitetini bitirib. Və deyərdim ki... Yox, indi burada söyləməyəcəm harada, amma öz istədiyi, yəni... Bir vəzifə sahib. Bəli, bəli, bəli. Lap gözəl. Bir vəzifəli şəxsin anası bugün bizim qonağımız. Və oğlum isə, düzdür, heç atası onu istəmirdi, yəni istəməz. İstəməz yox, pis şey döyür, əslində, maşallah olsun, yəni. Mən şəxsin istəyərəm, çünki uşağın içində var o. Potensial var, aktorluq var, bilirsiniz necə, dəhşət də, yəni dəhşət. Super, niyə, əla, gözəl sənət. Atası düzgün qərar verər hər halda, baxın. İnşallah. Gözəl Fatımə xanım, ilk rəqs müəlliməniz kim olub? Şəfa müəllimə yazıb bu sualı. Lala Kəmalovna, o vaxtı Don Pioneer dedilər, cücələr ansamblımız var. Yadınızda adlı. Cücənin biri Fatımə. Lala Kəmalovna öldürəm burada. Cücənin biri mən idim, bəli. Payız vaxtı sayanda biri əski gəlir. Bir də yaxşı sual var. Rəqqasə olaraq bütün rəqsləri səhnədə mükəmməl oynayır. Bəs həyatda Fatımə xanım nəyi oynaya bilmir? Həyatda? Nəyi oynaya bilmir? Həyatda afristi eləyə bilmirəm. Həyatda oynaya bilmirəm. Yalanı oynaya bilmirəm. Yalanı oynaya bilmirəm, bəli. İnstagramdan bir sualınız var. Neçə min izləyiciniz var? Neçə min originaldır? Allaha and olsun, mənə dünən də sualı veriblər, yox, dünən o sıraqın, paneldir sənə, deyirəm ki, Allah haqqı elə deyir, yəni, yığılıb da, yəni, bu. Dünən betondur, da. Yığılıb, yəni, özünə yığılıb. Amma son zamanlar, nəsə bilmirəm, bir ara çox aktiv idi izləyicilərim, 1 milyon çoxdur. Amma o, belə var, o, belə basırsan orada çıxır, sənə nə qədər izləyirlər həftədə. O, nə deyirlər ona, adı nədir ona? Dravid sənə. Dravid sənə, yox, orada bir knopkayı var. Statistika əsələr. İnstagramın özündə. Hə, statistikaya baxsın, bir həftə 2 milyondan çox insan girir. Yəni, məsələlər var da. Ona görə də, yəni, maşallah olsun. Çox sağ olsun, mənə bilirəm. Nurlan yazın, Nurlan yazın. Güzəl, güzəl. Nurlan dostlarımız, Nurlan Atalan xanım belə sual yazıb. Fatiha xanım, bu gözəllikdə kimə bənzəmiş yəqin ananıza, hə? Mən atama. Allah rəhmət eləsin, ölənlərinizə atama bənzəmişəm. Maşallah. Qızınızın toyu olub xoşbəxt anasınız. Çox sağ olun. Əlbəttə ki, xoşbəxt anayam. Səfər Vainur xanım yazı. Fatımə xanım, xoş gəlmişsiniz. Sizə sualım, siz rəqqasə olmaq asandı, yoxsa çətin? Hər halda. Hər halda hər bir sənət çətindir. Əziyyət çəkmək lazımdır. Zəhmət, əziyyət. Sizə Göyçək Fatımə deyirlər, amma adınız Fatımədir. Sizə bu Göyçək simvolunu kim verib bəs? Ceyhun soruşur. Mən bu Göyçək, Göyçaydan keçirdim belə. Göyçək Fatımə. İslamın dostu. Göyçək Fatımə. Oynamağınızı çox bəyənirlər, bu şeylər, təriflərdən oxumuram. Çox sağ olsunlar, sağ olsunlar. Faxtı ilə həkim olmaq istəyirdi. Necə oldu ki, rəqqası oldunuz, Emil bəy yazır burada. Çünki qanundan çox qorxuram və 4-cü kurs tələbəsi idim və o əməliyyat zamanı orada mənim ürəyim gedəndə qərar qoydum ki, anəm, mamacan, mən həkim ola bilmərəm. Sonra durub görüblər ki, xəstə Fatiməni ayıldı. Fatimə başda öz qız övladı olmağı bütün qızlara nəyə tövsiyə edir? Ayşən yazmış bunu. Əlbəttə ki, qızlarımıza mən arzu edirəm ki, ilk öncə valideynlərinizin
sözünə baxın, onların dediyinə oturun, durun, xoşbəxt olacaqsınız. Xoşbəxt olun. Siz bu sənətə necə maraq salmısınız, bunu da Sənan yazın. Necə oldu? Adam var ki, deyir ki, evdə qız uşağım var, bütün gün oynayır, deyir, əsər rəqqası olacaq, belə danışırlar. Elə mən valideynlərim deyil, mən balaca idim, 9 aylıq idim də belə. Anamın, babamın, nənəmin qucağında belə oynayırdım. Deyir, elə bu deyəsi rəqqası olacaq, elə də oldu. Bir yaşından toylara gedir.